Amerika Birləşmiş Ştatlarının New York şəhərində son sutka ərzində koronavirusa yoluxanların sayı 3585 nəfər təşkil edib. 85 nəfər isə virusdan dünyasını dəyişib. Galanews.com saytı xəbər verir ki, bu barədə cümə günü Megapolisin meri Bill de Blasio-nun saytında yerləşdirilən məlumatda deyilir. Bildirilib ki, hazırda şəhərdə yoluxma hallarının sayı 26697-yə çatıb və 450 ölüm hadisəsi qeydə alınıb. Federal və yerli hökumət orqanlarının məlumatları əsasında hesablamalar aparan Johns Hopkins Universiteti məlumatına görə, virusa yoluxma üzrə dünyada birinci yeri tutan Amerika Birləşmiş Ştatlarında 104 mindən çox yeni növ koronavirusa yoluxma hadisəsi qeydə alınıb. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb. Hazırda virus 199 ölkə və bölgədə qeydə alınıb. Dünyada koronavirus infeksiyasına indiyədəki yoluxanların sayı 600 min nəfərdən çoxdur. 27 mindən çox adam isə virus səbəbi ilə dünyasını dəyişib.